Bugün martın 16-sında saat 17 radələrində Ağdam rayonunun Əfətli kəndində yaşayan Hüseyn Varif, oğlanları Razi, Bayram, Anar və qonşuları Bəhruz Abdulov, Yusifcanlı kəndi ərazisindəki qəbirstanlıqda dəfn edilmiş yaxınlarının məzarını ziyaret etmək məqsədi ilə kənar şəxslərin girişinə məhdudiyyət qoyulmuş və minalardan təmizlənməmiş əraziyə daxil olarkən minaya düşüblər. Nəticədə Razi və Bayram Hüseynov qardaşları həlak olub, digər 3 nəfər isə müxtəlif dərəcəli bədən xəsarətləri ilə xəstəxanaya yerləşdirilib. Faktla bağlı cinayət işi başlanılıb. İstintaq aparılır. Müdafiə Nazirliyi təkrar-təkrar bəyanat yayır. Bir daha vətəndaşlarımızı əraziləri minalardan tam təmizlənməsi işi başa çatana dək belə səfərlərdən çəkinməyə çağırır. Əks təqdirdə belə səfərlər onların həyat və sağlamlıqlarını itirmələri ilə yekunlaşa bilər.